Elə bu dəqiqələrdə Ermənistan silahlı qüvvələri Bərdəni yenidən raket atəşinə tutub. Raketlərdən birinin 9 mərtəbəli yaşayış binasının yaxınlığına düşdüyü bildirilir. Hadisənin təfərrüatları ilə bağlı hazırda hadisə yerində olan ATV televiziyasının əməkdaşlarından məlumat alacaq. İsmail Əmirli bizimlə bağlantıda olmalıdır. Bəli, hazırda hadisə yerində elə bir az əvvəl Bərdə rayonundan mərkəzini bir neçə yerdən erməni hərbi birləşmələri raket atdılar. Raket Bərdənin mərkəzi hissəsinin bəzi yerləri demək olar ki, tamamilə dağıdıb, avtomobillərə xeyli ziyan deyib. Elə yolun ortasında dayanan bir avtomobili görürsünüz hazırda. Heç tüsü sönmüyüb, təhlükəsizlik baxımından yaxınlaşmırıq, partlaya bilər çünki. Başqa evlərə də ziyanlar deyib, insanlar xəsarət alıblar. Bir avtomobil də içəridə yanır, onu yanğın söndürən əməkdaşları tərəfindən həmin avtomobili söndürürlər. Ramin, gəl. Yaxşı, yəni sonra dəqiqə. Bəli, insanlar təlaş içindədirlər, yəni gözləmədikləri bir anda düşmənin təxribatı ilə üzləşdilər. Erməni hərbi birləşmələri yenə də dinc sakinləri elə onların belə deyim iş başında olduğu zaman mülki şəxsləri hədəf aldı. Nəticə itibarilə bir neçə yaşayış evinə ziyan dəydi. Obyektlərə xeyli ziyan dəydi. Obyektlərin bəziləri dağıldı. Bəli, digər bir avtomobili görürsüz. Raket mərmisi nəticəsində avtomobil alovlanıb və hələlik bilmirik içərisində hər hansısa bir sürücü, yəni vətəndaş olub ya yox. Yanğın söndürən əməkdaşları tərəfindən, avtomobil söndürülür. Gəl Ramin, çəkil. Ramin arxaya, arxaya. Yavaş. Avtomobilin içərisində adam olub, avtomobilin içərisində adam var idi. Adam var maşın. Qaldım yerə arxadan. Arxadan qaldım yerə. Yaxşı. Bəli, avtomobil hazırda söndürülür. Yanğın söndürmə əməkdaşlarının sözlərinə görə içəridə sürücü olmayıb. Xoşbəxtlikdən avtomobilin özü yanıb və hazırda onun elə söndürülmə prosesi gedir ki, yanğın digər avtomobillərə və obyektlərə keçməsin. Bərdə xalqı yerindədir. Biz prezidentdən fəxr edirik. Qorxudur bu sizi? Qorxumuz yoxdur. Heç nəyimiz yoxdur. Bərdə xalqı yerindədir. Şuşalılar, qaçqınlar yerindədir. Bərdə xalqı fəxr edir prezidentlə. Günü gün olsun ki, Şuşada görüşək. Biz heç nədən qorxmuruq. Azərbaycan xalqı dözümlü xalqdır. Güc bizdədir, prezidentdədir, Azərbaycan xalqındadır. Bu itkilər bizə heç nə vermir. Gün o gün olsun bayrağımız Şuşada sancılacaq. Müsahibim də bildirdi, Bərdədə əhval-ruhiyyə insanlar arasında yaxşıdır. Yəni düşmən təxribatını törətməyə davam etsə də həmin ziyan dəyən şəxslər də elə bunlarda hər biri bildirir ki, düşmən bizi belə yəni dinc sakinləri hədəf almaqla qorxutmayacaq. Bərdə sakinləri həmçinin bütövlükdə Azərbaycan xalqı öz yerindədir. Düşmənin təxribatına ordumuz layiqincə cavab verir və verməkdədir və bildirirlər ki, bu erməni hərbirləşmələrinin din sakinlərə qarşı göstərdiyi bu vəhşəti Azərbaycan ordusu döyüş meydanında əsil hərbiçi kimi erməni hərbi qulluqçularına göstərəcək. Biz müşahidələrimizi davam etdiririk. Bir qədər sonra yenidən sizə bağlanacaq. Diqqətiniz bizdə olsun. Davam edək, davam edək. Ramin, gəl zəhmət olmasa, gəl. Bəli, bu da digər avtomobildir, hansı ki,
qəlpə, bəli üzərində qəlpə yerləri də var. Qismən ziyan görüb, arxa şüşələri də tamamilə demək olar ki, dağılıb, təkərləri də yararsız vəziyyətdədir. Raketin düşdüyü ərazidə xeyli həm avtomobillərə, həm ictimai yaşayış obyektlərinə ziyan dəyib, yaralılar da var. Biz müşahidələrimizi yenə də davam etdiririk. Bəli, əldə etdiyimiz məlumata görə, yəni hazırda əldə etdiyimiz məlumata görə ölən və yaralılar da var. Biz digər vaxtlarda həm həyatını itirənləri, həm də yaralananlar barədə sizlərə ətraflı məlumat verəcəyik. Həllik müşahidəmizi, belə deyim, hadisənin baş verdiyi ərazidə davam etdiririk. Gəl, gəl, gəl. Bəli, burada da digər bir avtomobili görürsünüz. O da ziyan görüb. Bəli, Fövqəladə Hallar Nazirliyinin yanğın söndürmə briqadasının əməkdaşları, həmçinin xüsusi riskli xilas etmə dəstəsinin əməkdaşları hadisə yerindədirlər və yanğının digər ictimai yaşayış obyektlərinə keçməsinin qarşısını alırlar və hər hansısa bir partlayışın olmaması üçün əllərindən gələnlərini edirlər. Bəli, biz müşahidələrimizi davam etdiririk və elə hadisə şahidlərinin birinə, yəni burada yaşayan bir mülkü şəxsə yaxınlaşıb hadisənin necə baş verdiyini öyrənməyə çalışacaq. Siz hadisə baş verdiyi anda buradaydınız. İndi gəldim. Aha, bu hadisə baş verdiyi anda burada olan kimsə varmı? Biz hadisənin canlı şahidi olan mülkü şəxs axtarırıq ki, yəni bizə daha ətraflı məlumat barədə. Bəli. İctimai yaşayış obyektinin qarşısındayıq hazırda. Burada da içəridə obyektin şüşələri sınıb. İçəridə çox güman ki, insan olub, çünki qan izləri var yerdə. Bəli, obyektin içərisini görürsünüz. Ayaqqabılar var yerdə. Bu sadəcə erməni hərbi birləşmələrinin atdığı raket nəticəsində dağılan ictimai yaşayış obyektlərdən cəmi biridir. Bunun kimi bir neçə həm ictimai yaşayış obyekti, həm də yaşayış evlərinə ziyan dəyib. Bəli, biz Bəli, çək Bəli, yanğın söndürən yanğın söndürmə əməkdaşları Briqadanın əməkdaşları da hadisə yerindədirlər. Onlar da əllərindən gələn edirlər ki, yanğının qarşısı alınsın və başqa bir partlayış və yaxud başqa bir ziyan olmasın. Ərazilərin minalardan təmizlənməsi üzrə Milli Agentliyin əməkdaşları da buradadır. Onlar da hadisə yerində hər hansısa bir mərminin partlamasından ehtimal edirlər. Çəkin, çəkin, Ramin, çək zəhmət olmasa. Biz ərazilərin minalardan təmizlənməsi üzrə Milli Agentliyin əməkdaşları da buradadırlar. Onlar şəhərin mərkəzinə düşən mərmiləri tam zərərsizləşdirməyə çalışırlar. Bəli, biz onlara mane olmaq istəmirik, həm də təhlükəsizlik baxımından biraz